Hello, yenə də mən, yenə də sizin Rəhimə Sultanınız yenidən görüşünüzə gəlmişəm. Dünənləri çantalar dükanından neftçilərdə belə bir çanta almışam. Qiymət soruşmağı sevənlər üçün 20 manatdır. Düzdür, neftçilərdə, qara evdə yaşayanlar üçün, neftçilərdə yaşayanlar üçün sərfəli qiymətdir. Məsələn, mənə götürəndə 2 manat, gedib gəlməyim 2 manat olur. 50-50, hə, 2 manat olur. 22 manata başa çatıb, yəni ki, belə normalda başqa mağazalardan hələ 22, 23, 26 manat almaq olar. Amma çantalar mağazının əsası yaxşıdır. Metronun çıxacağından Lady Sharma gedən tərəfdədir. Lady Sharma hardadır, metronun çıxacağı hardadır, onu Google-dən araşdırarsa. O bəziləri var, özlərinə əziyyət vermir, hələ yazılır. Nəysə. Amma o tərəflərdə olanda və yaxud o tərəflərdən, sadəcə mən dünən o tərəflərdən keçirdim və fikirləşdim. Var cins kətan, cins oxşar üstü, bunun üstü cins deyil, yəni ki, dəri deyil, əsl dəri deyil, süni dəridir əlbəttə ki, yəni ki, kətan deyil, sadəcə cins effekti verir. Belə bir çantadır. Belə, burada da bir cibi var. İndi bura yerləşdirəcəyik. Eğme kaşlokum, bunu mənə orijinal adı ilə satıblar, amma eğmeyənin portmanesi heç vaxt bu qiymət orijinal ola bilməz. Premium klas olub. Eləcə də Dior'un çantası heç vaxt o qiymət olmazdı. Premium olardı. Salfiyet. Dodağımda olan tint Reluinin Kiss Me Again 04 nömrəsi və Jade Jade necə oxuyursa 324 nömrəsi. Bunu da bura qoyuruq. Yerləşdiririk. Adətən portmanemdə olur, pul qabımda olur, metro kartım, amma bura qoyum ki, asan da olsun. Və belə bir 3 manat. Bunu dünən bazar dükkanı eləyəndə meyvə tərəvəz satana pulum çatmadı. Tanıyır məni, dedim sabah gətirirəm. Dəşi, sən onsuz da gətirənsə, mənə hərdən elə dəftərlər göstərdi. İnanmışsan, cipləri altında, maşınları, gündə bir yerdə kef eləyirlər, qiyimləri, keçimləri oğluya-oğluya gəlirlər ki... Nisiyə ya, sonra da deyir, ay maaş almadıq, ay pensiya almadıq, elə bil deyir, bu maaşla pensiya ilə deyir hər şey. Yox, mən 20 qəpik də olsa həmin gün çatdırmasam, sabahsı gün mütləq çatdırmalıyım. Keçən dəfə deyirəm ki, elə bir yerə gedirdim ki, evin yaxınlığına gedirdim, bu kartı götürməmişəm. Üstümdə də xırda pulum olmuyor, mənim pullarım kartda olur. Ona görə sağ olsun, taksi nə imiş, avtobus sürücüsü icazə verdi, biz belə getdik. Xırdam da olmadı ki, mənim sevim. Biri yazıb, mən başa düşmürəm, pulsuz adamlar niyə çıxmalıdır, cəmatın ona borcu var. Bəli, məhz sənin kimi başa düşməyənlərə. Başa düşmək üçün baş lazımdır, səndə də o baş yoxdur. Baş olsaydı, özü baxır yəqin ki, baş olsaydı, mənim videomu izləyəndə başa düşərdin, hətta qanardın mən nə dediyimi. Başa düşməmsən, çünki başın yoxdur. Və başın olmadığı üçün, başa düşmədiyin üçün sənin kimlərin mənə borcu var. Çünki mən sənin olmayan başının, yəni başın var içində nələrsə çatmır da, yəni əngli-əngəllisə, əngli-əngəlli olmayan yerdə. O başının ağasıyam. Bu hamıya aid deyil, o boş-boş mesaj yazanlara aiddir. Və əlbəttə ki, indi video çəkdiyim. Bu telefonum Samsung, deməli ki, telefonumu qoyacam bura. Belə, bağlayaq. Və forması da içərisini göstərdim. Belə də bunlar, burada amma heç nə girmir, valla. Çipdə amma heç nə girmir. Və arxası da belə, qulpu da belə, istərsiz belə taxarsız. İstərsiz belə taxarsız. Özüm orta rəngini götürdüm ki, həm açıq, həm tünt, həm orta rəngli cinslərlə və yaxud digər məsəl üçün cinslərlə uyğunlaşa bilən, cins sumka ilə uyğunlaşa bilən çantalarla götürə bilim. Cins deyil, var cins parçadan olanlar. Bu, amma cins effekti verir. Belə, məndən bu qədər mənim yeni çantam və yeni çantama yerləşdirdiklərim. İndi isə bəzənmişəm, düzənmişəm. Gedirəm hara? Aşqımla, aşqım oğlumla, Səlimlə gəzməyə hava səhərində dedik elə, axşam üstü yox, indi gedək. Belə, sizləri də sevirəm, hər zaman xoşbəxt olun. Mənə mübarək, sizlər də nəsə yeni almışsınızsa, sizlərə də mübarək. O çıqanı izlərim.